bax. Qıza bir əşya kimi baxardılar. Quranda çox bu barədə var, ayə varımızdı ki, o vaxtı ki bir atiye xəbər verərdilər ki, sənin qadının, sənin xanımın bir qız dünyaya gətiribdi. O çox kədərlənərdi, narahat olardı, qüssələrdi. Hala çoxlu səbəbi var idi, ondan işim yoxdur. Peyğəmbər ve İslam bu zamanda, bu əsrdəki kızın elə değeri yok idi. Geldi, o kızın o düz yerin, düz o mövqeyin Mövqeyin, nişan verdi. Ve Hanım Fatma Zehra Salamullah Aleyha, Peygamberin kızı, ki Peygamberimizin, son Peygamberin soyu ve nesli ondan devam ondan edir. devam tapdı. Yani Hanım Fatma Zehra bak ki eve girerdi, Hanım Peygamber bütün onun ayağına durardı. Ona müəyyən hörmət edirdi ve ondan sonra elə Peygamberimiz kızların değerlerin her ailede artık nişan verdi. Varmızdı ki Peygamber buyurdu ki La tekrehul benat. Baxdı ki size Allah təbarək bir kız verdi. Narahan olmayın, qüssələnməyin, kədərlənməyin. Təəssüflü. Ata-anaya fərq eləməz. Qız, oğlan. Lakin bəzi ətrafdakı sözlər bəlkə insanda əsər qoyar. Təsir, mənfi təsir qoyar. Yəni ata-ana qız ola, oğlan ola. Gözünün bəbəyidir. Bəli, sevər Bəli, evladını. lakin bəzi mədəniyyətlərdə, kulturlarda təəssüflü qızla oğlana Küçümsəyirlər, bəli, fərq fərq qoyurlar qoyurlar. aralarına. Peygamberimiz diyor ki, birinizin kızız oldu, narhan olmayın, kədərlənməyin. Niyə? Fəinnəhunnəl-muunnatatul-ğaliyyat. O şəfəqət cəhətindən, ünsiyyət cəhətindən ata-anaya dahi ünsi göstərən, məhəbbət göstərən qız olar. Oğlan yerinde, oğlan gözümüzün işığıdır. Lakin o önerdi psixi cəhətindən, Bəli, o adi gözəl adlı cəhətindən, münasibət. o cəhətlərdən ata-anaya qız artıq Daha çox vəfalı vəfalı olmalı. olar, məhəbbətli olar. Yəni adamın müxtəlif qədalanmağa ehtiyacı vardı. Maddi, mənəvi. Yəni bu qədalanma qız cəhətindən, qız tərəfindən daha artıqdır oğlana görə. Başqa rivayətlərdə varımızdır ki, İnna Allah tebareke ve teala alel enas er'afu minhu alel zukur. Allah tebareke ve teala kadınlara göre, hanımlara göre dahi artık re'fetlidir, şefakatlidir, mehrabandır. Kişilere göre, oğlanlara göre. Müqayisə elədikdə. Mukayese edildiğinde ikisi de Allah'ın bendesidir. Lakin o re'feti, rahmeti, şefkati, mehribançılığı kızlara, kadınlara daha artıqdır. İki kətdir. Ve buyurur ki, وَمَا مِنْ رَجُلٍ يُدْخِلُ فَرْحَةً أَلَمْ رَأَةٍ بَيْنَهُ وَبَيْنَهَا حُرْمَةٌ Buyurur, her o kişi ki, her o kişi ki, bir sevim, bir şadlıq daxil eləyə bir xanımın ürəyinə ki, onunla onun arasında bir məhrəmlik vardı. Qızıdır, bacısıdır, xanımısıdır, əmməsidir, xalasıdır. O ki, bu ağayla Məhrəmləri məhrəmdir, məhrəm sayılır. sayılır. Buyurur, hər o kişi ki, bunların ürəklərinə bir sevim, Bir sevinç, bir sevinç, şadlıq, bəli. ona söyün diye, bir sözle, bir hediye ile, her neyle. Deyir, herkes bir şadlıq olarak daxil eləyə, Fərrahallah Teala yevmel qiyamə. Allah tebarek ve teala bunun bu şad eləməsinin qarşısında dünyada bu xanımı Allah bu ağanı qiyamətdə şad edər, sevindirər. Yəni istəmərsə deyəm ki, ağalar, xanımlar, biz atalar ve analar diqqət eləsinlər. Qız olma, oğlan olma nə qadının əlindədir, nə ağanın əlindədir. Nə xanımın, nə ağanın. Allah tebarek ve teala birinə sevər, Məsləhət Qur'an görür, bəli. ayəsidir. Sevər, qız verər. Mən ayəni tərcümə edim ha. Birini sevər, qız verər. Birinə sevər, oğlan verər. Birinə sevər, qız oğlan verər. Yəni əkiz-tayı verər. Bəli. Birinə heç zat verməz. Burada Allah tebarek ve teala Qur'an'da əvvəl qızları buyurur. Birinə istəsə, sevsə, qız Kız verər. verir. Peygamberimiz bu ayədən istifadə edir. Buyurur ki, hər o xanımın ki birinci uşağı qız ola, o xanımın nə deyirlər, adımının xoşluğuna bir əlamət və nişanədir.
bu kadın xoşgədəmdir, xoşyümlüdür. Əgər əvvəl uşağı qız olar, xoş, bərəkətli bir qadındır, xeyirli bir qadındır. Bu bizim dinimizin baxımıdır bir qadına və qıza. Ona xatir ağalar, həyat yoldaşları və atalar və analar, yəni böyük analar və böyük nənələr gəlinləri ya ağanın xanımı qız dünyaya gətirdilər. Əvvəl şey ki soruşacaqlar imamlar kimi. İmamların uşağı olsaydı deməzdilər nə mənədir. Birinci sualları bu olardı ki uşaq sağlamdır. Bəli. Bütün dünyaya gəlibdir. Vaxtı ki dedilər sağlamdır, Allahın şükürlərdir. Elhamdülillah ki mənim uşağım sağlam dünyaya gəlib. Sağlam uşaqdır, bəli. Yəni Allah yeməsin bəzi ağalar təəssüflü, niyə qız, bəzi qeynata qeynanalar, niyə qız? Bu Allah xoşuna gəlməz. Allah bu sözdən acığı gələr. Yəni bu qızın, bu qadının əlini dəyir. Əsən o elmi baxımından da xanım Musəvə. O uşağın o qız olması, oğlan olması atanın ataya, əlindədir. Ataya bağlıdır. Bəli, əkiz sayı ola, iki dənə, üç dənə ola mümkün. Xanımın rolu var deyil. Lakin o uşağın cinsi nə mənə olacaqdır, o onu ağadan ata asılıdır. İstəyəm, ərz edəyim ki, hala çox, bu arada yenə danışacağım işlər, Allah rəhman. O mümkündür sizin programınızın bəli, sujet hazırlamışım. Məsələn, istəməzəm ki, birinin qızı oldu, gələk Allah şükür eləyək ki, Allah ona həsənə veribdir. Allah bəli. Ona bir şey veribdir ki, onun qarşısında... Fəaliyyət eləmədən bir səvab qazanırsan. Yəni, nə qədər o qıza xidmət elədikdən, Allah ona səvab yazdırır. Səvablarını neçə qat artır. Bəli, çox gözəl.